gözlerim yollarda. Ömrüm katarlarda. Ne yad ne bir doğma. Ne imdad ne de korkma. Geçse de çok zaman. Vicdan değil aman. Bu dertle yaşama. Elbet kaydış kısas alma. Mekset hayatım bir zindan. Hayatım zindan, zindanda hayat. Gözlerimde duman. Geldim döndüm kaydış. Yuhularım kapkara. Gürbet geceler, zulmet geceler. Yüreğimde yara. Sensiz geceler, sessiz geceler. Salam Varzmen. Salam. Ne lazımdı? Ben Lale Hanım vekiliyim. Buyurun senetlerimle tanış olun. Lale Hanım sizin şirketin gelirlerine ve emlakınızın 50%'ine iddia kaldırır. Sen burada işlemeyeceksin. Son karar hakimindi. Buna sen karar verebilmeyeceksin. Karar da benim lehim olacak. Bu neydi böyle? Şirketteki payından imtina etme hakkında senedlerdi. Bugündən hər şeyi mənim adıma keçirirsən. Niyə? İmkan verə bilmərəm ki, illərdir qurduğun işlər başqasının əlinə keçsin. Mən buna imkan vermərəm. İndiyənə kimi sustum bəsdir. Sən bilirsən, belə şeylər mənə xas deyil. Mənə qulaq as. Peşman olmazsan. Elə bu dəqiqə imzala. Zəhmət çəkib bura qədər niyə gəlirdiniz? Məhkəmədə görüşərdik də. Başqa bir şey demək istəmirsiniz? Demək istəyirəm. Gülə gülə. Çəkil! Bilmərsən nə qədərimi. Dur gedəyə. Mübariz bəy çox soyuqqanlı danışırdı. Yəni, illərin ömrün bu işə vermiş adam bu iddianı qəbul edə bilməzdi. O isə çox rahat danışırdı. Necə yəni soyuqqanlı? Heç nə demədi ki, bəyəm? Dedi, sadəcə bunu dedi ki, bura qədər niyə əziyyət çəkib gəlirdiniz ki? Belə məhkəmədə görüşərdik də. Vəssalam. Yaxşı, mən getməliyəm. Buyurun, bunlar sizə çatacaq sənədlər. Tanış olarsınız. Çox sağ olun. Dəyməz, işimizdir. Görəsən, nə planı var? Təzə malların hesabatları da gəldi. Mənə hesabatları bura niyə gətirmirsən? Mühasibatçımız bugün xəstələnib. Müdür dedi ki,
Bir gün ekstra da işleyeceğim. Müdür. Ha, bir de bir şey de var. Ne var? Lale mübariz müellemi mehkemeye verip. Deyip ki elinde ne varsa yarısını alacak. Dediğin? Hı-hı. Bitti. Bizim işimiz değil. Onsuz da getirip bütün kağızları tökmüşsən qabağıma. Elə bil ki meyil deyilən şeyi insanlar icad eləmiyib. Şükür ya, dilini saxla da saxla bu zibili. Yaxşısan? Hə, yaxşıyam. Həşə, əsas odur sağlamazsan. Sən bir də o tərəflərə görsən mən? İş lazım olsa mən düz qoş eləyərəm. Fuat. Çox sağ ol. Dəyməz qaynata. Aytan. Fuat, getdin, danışdın. Nə oldu, nə söhbət oldu, nə dedi? Aytan, imkan verirsən ki, ağzımı açım. Hər şey yaxşıdır, hər şey həll elədim. Hə. İşi orada işləməyəcək. Tikintiyə getmişdim. Evdə danışaraq, Aytan. İndi narahat olma. Hər şey həll elədim. Məndən yoxdur axı. Qədrimi bilən yoxdur, da neyniyim? Fuat. Bəli. Çox sağ ol. Sen de sağ ol. Gel. Məsələdir. Səninlə danışmaq istəyirəm, Mübariz. Sözüm var sənə. Mən isə səninlə danışmaq istəmirəm, çünki bilirəm nədən danışmaq istəyirsən. Niyə də? Axı, niyə? Niyə mənlə danışmaq istəmirsən? Cavabını bildiyin suallar vermə mənə. Mübariz. Məsələn, mən böyük qardaşımsan. Axı, nə oldu? Sən mənə qarşı belə deyildin. Mənə niyə başa düşmək istəmirsən, hə? Özün də bilirsən ki, anamdan sonra sənə sığınmışam. Həmişə başımı sənin çiynivə qoymuşam, yatmışam. Sən mənim arxam olmuşsan, dayağım olmuşsan, mübariz. Axı, nə oldu mənə qarşı belə dəyişdin, hə? Mən sənə qarşı dəyişməmişəm, Qumru. Sən mənim üçün hələ də milçək səsindən, yağışdan, küləyin səsindən qorxan o balaca qızsan. Sən mənə anamın yadigarısan. Amma qorxuram. Qorxuram ki, bir gün o adamdan sənə pislik gələ. Mən bundan qorxuram. Mübariz, sən axı mən niyə başa düşmürsən, hə? Niyə belə edirsən? Axı, sən bilirsən ki, sənin xeyir duan olmadan mən xoşbəxt ola bilmərəm. Mənim üzüm gülməz, Mübariz. Axı, mən Rəşadı sevirəm. İllərdir bu sevgini ürəyimdə gizləmişəm, sıxmışam, özümü saxlamışam.
İndi adam değişir de, indi adam düzelmek istiyor. Niye bizim elimizde şerait var, ona kömek eləmək istemirsen? Niye, niye eləməyək? Yaxşı, ağlama bəs. Bir onu bilirəm ki, belə insanlar heç vaxt değişmir. Heç vaxt. Yoxsa sənin xoşbəxt olmağını niyə istəmirəm ki? Tək ki sən xoşbəxt olasın. Sən bilirsən ki, sənin xeyir duan olmadan, sənin razılığın olmadan, sən mənim yanımda olmadan mən xoşbəxt ola bilmərəm de, gülməz de mənim üzüm. Bir şərtlə. Nə şərt? Toy. Ən tez 6 ay sonra olacaq. Siz 6 ay nişanlı qalacaqsınız. Nişanlı qalmaq onsuz da ona görədir ki, insanlar bir-birlərin başa düşsünlər. Amma bu 6 ay ərzində o səni incitsə, xətrinə dəysə və sən gəlib bunu mənə deməsən, sənin mən adlı qardaşın yoxdur. Hər şeyi demirəm, hər söz söhbəti demirəm. Bəzən elə şeylər olar ki, onu özündə həll edərsən. Sən bilirsən mən nəyi nəzərdə tuturam. Danışdıq, Qumran. Yaxşı qadaş baş üstə. Nə olsa gəlib sən deyəcəm, amma tək isən mən yanımda ol, yaxşı. Tək isən xoşbəxt ol. Mən ancaq sən mənim yanımda olsan xoşbəxt ola bilərəm. Gidək evə. Yox, sən get, mənim biraz işlərim var, sonra gələcəm. Yaxşı. Ağlama, dur get. Habil, ne olup Habil? Ay Habil. Ölmüştüm Xavər. Fuad məni ölümdən qurtardı, sağ olsun. Ne danışırsan? Fuad? Görünür, artıqlıq eləyirəm Kərəmə. Fuad hardan bilib ki? Nə bilim, valla. Maşallah, onun hər yerdə adamı var. İndi nə edəcəksən, Habil? Yenə susacaqsan, Habil? Heç nə eləməyəcəksən? Yadından çıxıb başımıza açdıqları oyun. Eşitdin? Heç kimə bir söz demirsin. Eşitdiniz məni? Yo, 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 yo. Mən girən koldu. Gedirəm tum almağa. Nəsə lazımdır, sən alın. Yox, heç nə lazım deyil.
Ama tez qayıt, nigaran qalıram. Baş üstə. Alo. Sənə Fuad, hə, oturmuşuq. Lalə xanım. Rəşad gülünən, hə? Hə, soruşacaqdım, nə vaxt gəlirsən? Biraz gec gələ bilərəm, hə? Hə. Yaxşı onda. Sağ ol. Hələlik. Harada qaldıq? Daha böyük uğurların birlikdə imza atdıq. Yaxşı dedi. Sənə adam elədim. Bu idi mənə çox sağ olun. Anan nə bilir? Nə bilir onu? Sən yaman tez-tez peyda olursan. Təzə sevgilin də az. Kəs səsimi! Allah sənə deyir. Gəldin ətəxan. Buram. Bilmirəm necə eləyim. Narahat olma. O bir də bu tərəflərə gəlməz. Kəşə elə olsun. Gedə və dincəl. İstirahat elə. Bir də bir şey deyim, amma pis başa düşmə. Telefon nömrəmi verim sənə. Birdən nəsə lazım olar, nəyəsə ehtiyacın olar, əlaqə saxla məndən. Nömrəmi yazdım. Zəng eləyərsən, nömrən düşsün. Yaxşı. Gəl, yola salam sən. Ehtiyacaqdım. Amma bir xahişim olacaq səndən. Uşaqlar gələndə dinamamaya heç nə deməsinlər də. Çox xahiş edirəm, narahat olur sonra. Arxayınım, narahat olma. Çox sağ ol hər şeyə görə. Xoşdur, sən də sağ ol. Gəl. Olar qızım. Gəl, ətə gəl. Gəl oğlum. Yaxşı, gedən söhbət eləyən bir. Yox, mən bugün biraz yorğunam. Sabah danışarıq. Yaxşı. Qızım, narahat olma. Hər şey yaxşı olacaq. Salam Şükrüyə, necəsən? Yaxşıyam, Natiq, yaxşıyam. Sən necəsən? İmtihanlara hazırlıq necə gedir? Şükür Allaha, qaydasında da hər şey, yaxşıyam. Hazırlıqlar da pis deyil. Amma imtihandan sonra nəticəsi bilinəcək. İnşallah. Nə baş verirdi?
Natiq, her şeyi gördüm. Uşaqları da, kızı da. Eşe heç nə, boş ver. Elə səni görməyə gəlirdim. Gördüm avaranın biri qıza sataşır. Elə uşaqlar onu da qatdılar qabağına apardılar. Kim idi ki? Nə bilim, avaranın biri. Eşe, neysə, sən özün dəqiq yaxşısan. Yaxşıyam. Biraz yorğunam ama yaxşıyam. Şükürüyə. Bir söz deyim. Bilmirəm nə fikirləşirsən, ama məni bilirsən. Mən artık o evdə qalmaq istəmirəm. İmtihanları verə bilsəm, işə düzələcəm. O evdən də çıxıb gedəcəm. Ama onu bilməyini istəyirəm ki, nə inəsən də, nə qərar verirsən də, mən sənin arxandayam. Çünki sən haqlısan. Natiq, Natiq, Natiq. Kəşam səni kimi dürüst ola. Safım mənim. Sən belə şeyləri dərd eləmə. Qoy buna tam fikirlərsin. Yaxşı, sən imtihanlarını hazırlaş. Yaxşı. Xanzadə xalanı görmək istəyirsən, gedək görüş. Yox, elə səni gördüm bəsdir. İnşallah başqa vaxt. İnşallah. Gecən xeyrə qalsın. Xeyrə qalsın. Saat 2-dir. Haradasan sən? Mənim. Necəsən? Nəsə olub? Heç. Səbinə, görürüm axı nəsə olub. Danışmasam da ürəyim partlayacaq. Şükürəm. Danışacağım ama anama hiç ne demeye yakışam? Yakışı. Aytan. Aytan. Yaşsan? Oo, evin kişi saat 3'te eve geldi. Ahır ki. Haradasın ha sen saat vaktine kadar? He? Haradan çıktı bu lale? İndiye ne kadar lale olur bizim hayatımızda? He? Tək işmişsən mi? İçmişəm. İçmişəm, əcəb eləmişəm, içmişəm. Sən necə Lalə kimlərlə görüşə bilərsən, hə? Lalə hardan çıxdı bu şey? Lalə, çiçək, böcək. İndi belə şeylər çıxdı.
Mənə necə eləyə bilərsən belə şey, hə? Bək, sən bu evdə gözləyən var. Belə ki, işmişəm, əcəb eləmişəm. Bundan sonra belədir, sözüm... Gel de yatma, gel. Gelmirəm mən. Nəhəli, sən gedmirsən, mən sənə aparırım. Olalə var, olalə. Gəlsin mənlə təkbətək söhbət eləsin. Onu didərəm. Didərsən. Nə olub, ağlayırsan? Başım partlayır. Yedinə çox qorxmuşdum, yəqin onlandı. İstəyirsən işə getməyim, çıxıq şəhərə gəzək, hə? Yox. Anam şübhələnər sonra. Heç. Onda mən işə gedim. Hələlik. İkiniz də birdən gedirsiniz. Niyə belə tez? Həyata, ateliyyə təzə parçalar gətiriblər. Bir də kataloqlar var, içindən seçimlər eləməliyəm. Mənim də qonaqlarım var, onlarla görüşməliyəm. Hər ikinizə uğurlar arzulayıram. Atamızın da xeyir duasını aldıq, gedə bilərik. Gidək. Xeyir duam həmişə sizindədir. Hələ yata. Yaxşı yol. Ay kimi gizlənmə buludlarda, yoxsan əzizim neçə müddətdir. Sən bir ümid ver mənə. Sən burada nə edirsən? Baxmaram aləm qara zülmət. Niyə qışqırırsan? Necədən buradan yenəm, yatıram. Mənim yanımda niyə yatırsan, e? Bu da çox sağ ol mən. Yadımdan çıxıb sarxoşum da dünən. Qışqırdı ki, məni kəsirlər, doğrayırlar, qorxuram, ağlayırdım. Hə? Da, başım batdıyır, az danır. Bax, mən. Aspirin. Alo, Rəşad bəy, salam. Necəsiniz? Rəşad bəy, olar mən bu günləri işə gəlməyim? Özümü nəsə yaxşı hiss eləmirəm. Yo, yo, narahat olmayın. Sabah inşallah işdə olacağım. Çox sağ olun. Çox sağ olun. Hə? Hı. Nə gülürsən? Hı? Deyirəm, nə gülürsən? Bu qızla danışa bildin? Hansı qızla? Qız kimdir? Şükürən deyirəm də. Hə, yox, yox. Danışmamışam. Hay, atonan. Mənim əleyhimə birlik yaratmışsa. Evin dərdinə düşməkdənsə, qızını axtar. Heç elə bilə aytan olmayıb, heç yadva da düşmür. Sən də... Elə fikirləşirsən ki, yerin birləm yedib tavuq gətirmirəm, hə? Şşş.
Alo. Şükürüye, zahmet olmasa konferans otağına acı. Harici konaklarımız var. Yaxşı mübariz müəllim. Ooo, mübariz müəllim. Mənək. Tamam, ustam. Aybala, sen ne danışırsan? Ne Ceyhan'ı alınmadı? Niye alınmadı? Sana adam balası kimin iş tapşırdım. Sen de bana söz verdin ki, Kerem Elim, Darık Mün, ben halledeceğim. Bəs niye eleyebilmedin, ha? Ne adam? Hardan çıktı bu adam? Eleyebilmirdinse söz vermezdin de mene. Vermezdin de. Adam peşman değilse bir tane söz desin. Hayat olmasın da bir tane işin ötesinden de gelebilmirler. Ne olup? Yeni kime sevleştirip seni? Şehece, bu maymak prarabla danışırdım. Fersiz bir tane iş tapşırırsan onu da yerine getirebilmirler. Katibə hanı, dənə bir dənə çay gətirsin. Katibə, biraz xəstələnib, cazı verdim, geçsin evə. Valla, bura idarə deyir, uşaq bağçasıdır. Bu xarabada mənə bir dənə çay verən olacaq, yoxsa yox. Ata, onu işə mən götürmüşəm. İcazəni də mən verdim. Yaxşı, yaxşı. Sən icazə veribsən, yaxşı eləyibsən. İcazı alıp alıp da neyine bilirim. Səbinə, kızım, niyə durmursan? Nə olub? Başım ağrıyır biraz. Dərman gətirim. Yo, narahat olma, birazdan gələcəm. Yaxşı, dincəl. İş düzələcəksən. Təzə çay. Dünən nə idi? O nə gün idi? Kəf səni. Dur, gedək nikaha. Varis. Gör nə gəlir. Qoy qonaqları yola salaq, söhbət eləyərik. Qızlara da nazır olsun. Qızlar. Axşama xaricilərinə şam yeməyimiz var. Ay, nə yaxşı. Hazır olun. Siz de gelsiniz. Mübariz müəllim deyir ki, bugün test çıxa bilərsiniz.
Şükriye, sevinmedi. Tercüme eləməyə məcbur olmasam getməzdim. Ay, çox sıxıcı olmuşsan ne axır vaxtlar. Bir adam içinə çıxaq da. Qocaldıq bu ofisdə. Nədir, nəyə ilə baxırsan? Yat kişi ilə bir evdə qala bilmərəm ki. Onsuz da həyatımı məhv eləmişsən də. Bədbəxt olmuşam onsuz da. Gedək. Nigah. Düz deyirsən. Bəs mən? Lale, sen xeyrola gelmişsin. Şirketin şeriki kimi? Doğrudan. 100%. Ora bak, gör kim gelir.